Elçin, mənim sənə yenə də belə bir maraqlı sualım var ki, sən görəsən Antarktidada olmusan, ümumiyyətlə orada olmaq istəmişsən, heç olmasa? Yox, ümumiyyətlə olmamışam, amma başqa hələ ki, sırada başqa ülkələr var ki, onları gəzim. Ondan sonra, məsələ, Antarktidanına gedib görmək istəyərəm və oranın təbiəti, canlıları çox maraqlıdır. Amma sənə onu deyim ki, indi bizim studiyamızda elə bir qonaq var ki, məhz o soyuq torpağa, buzla örtü materka səfər edir və oradakı gözəl bir yəqin ki, mənzərə var və həmin o mənzərə barədə ümumiyyətlə təəssüratlarını bizə bölüşəcək. Onu həm sənə, həm də tamaşaçılarımıza tanıtmaq istəyirəm. Yazıcı Rövşən Abdullaoğlu bizimlədir. Salam, sabahınız xeyir olsun. Salam, sabahınız xeyir olsun. Xoş gəlmişsiniz. İlk olaraq, ümumiyyətlə, Bakının istisi üçün darıxmışsınız mən bilən və çox maraqlıdır. Antarktidaya getmək fikri haradan yarandı? Bu yəqin hər kəsdə maraqlı olur ki, bu fikir Antarktida gitmək necə yaramışsınız? Məni görənlərin hamısının verdiyi sualdır. Ənənəvi bir sualdır ki, nəyə görə məhz Antarktida? Bu qəfil beynimdə yaranan bir fikir deyil, onu deyim. Çünki belə səfərləri adətən mən həmişə planlayıram və təşkil edirəm. Belə ki, bu səfərlər mənim fəaliyyətimin bir hissəsini təşkil edir. Belə qeyri-adi yerlərə getmək, orada oranın təbiətini, mühitini müşahidə etmək. Ondan sonra mən onları öz sosial media hesabımda oxucularla paylaşıram. Bəzən məqalələr şəklində bloqumda paylaşıram və ən əsası da bütün bu gördüklərimi mən bir kitab halına salıram. Publisistik roman, bədii roman bir şəklinə salıram. Bu da oxucularda çox maraq doğurur. Belə ki, insan gedib o mühiti görəndə özünü görməyi tamam başqadır. Nə qədər oxusa da, nə qədər nəzəri bilgiləri olsa da, o mühitə gedəndə elə şeyləri insan görür ki, baxıb görür ki, o şeyi bir dərk eləmək var, bir bilmək var. Həmişə bilmək və dərk eləmək arasında böyük bir fərq olur. Bir də əsas hisslər. Orada insan elə hisslər yaşayır ki, onu sonra kitab şəklinə salanda və yaxud da kimlənsə danışanda o artıq daha təsirli olur, çünki o şeyi gedib görmüşsən. O hisslər heç bir zaman oxumaqla əldə olunan bir şey deyil də. Mütləq olaraq o soyuğu dadmalısan, o istini dadmalısan, orada olan o təbiəti özün bilavasitə toxunmalısan, onun təsiri tamamilə başqadır. Mən bundan əvvəl də bəzi belə qeyri-adi bir yerlərə səfər etmişəm. Afrikada qədim ibtidai qəbilələr var. Onların artıq 3 dəfə Afrika səfərində olmuşam. Və orada da müxtəlif tayfaları axtarıb tapıram, hansı ki, sivilizasiyadan tam uzaq bir şəraitdə yaşayırlar, ibtidai bir formada. Onları gedib görürəm, bir müddət onların kəndlərində qalıram, orada gördüklərimi yazıram. Ondan sonra gələndə, indi hazırda bir kitab üzərində işləyirəm, Afrika səfərlərinin məcmusudur. Bəs silsilə bir kitab şəklində artıq olacaq. Artıq son səfəriniz barədə yazmağa başlamışsınız mı? Orada gördüklərimi qeyd eləmişəm. Yəni, hələlik məlumat olaraq toplayıram. Ondan sonra onun üzərində işləyəcəm. Ümumiyyətlə, ora səyahət etmək asan deyil bildiyiniz kimi və həmin qitə xüsusi nəzarət altındadır. Ümumiyyətlə, bunun yəqin ki, səbəbini də siz araşdırmışsınız. Və həmin ora necə səfər etdiniz? O barədə bizə məlumat verərdiniz? Necə baş verdi? Səfər, onu deyim ki, çox üzücü və yorucudur. Ona görə ki, haradasa 17 min kilometrə ancaq hava məsafəsidir, hava ilə, təyyarə ilə qət eləyirsən. Yəni, bu biz, heç də az bir məsafə deyil. Az bir məsafə deyil. Bunun üçün əvvəlcə getdim İstanbula, İstanbuldan Braziliyaya, Braziliyadan Argentinaya, Buenos Airesa. Ondan sonra Buenos Airesdə də hələ səyahət bitmir, təyyarə səyahəti. Oradan da Argentinanın ən cənub bölgəsi olan Odlu Torpaq arxipelagına gedirsən. Ən son şəhər olan Uşuayaya. Uşuayanın belə bir yerli xalqlar adında bir adı var. Deyirlər, Fin del Mundo, yəni dünyanın sonu. Belə ki, ondan sonra artıq yaşayış məntəqəsi yoxdur, yəni şəhər formasında yaşayış məntəqəsi yoxdur. Və oradan da Antarktidaya, qütb bölgəsinə səyahətlər təşkil edən gəmlər yola düşür. Uşuaya özü Beagle kanalının sahilində yerləşir. Liman şəhəridir və bu Uşuayanda maraqlı bir tarixi var. Belə ki, Uşuayaya əvvəllər ən qatı cinayətkarları sürgün edərmişlər və o cinayətkarların vasitəsilə orada bir zindan tikirlər. Və sonra oradakı məhbuslardan istifadə edib yavaş-yavaş orada şəhər salırlar. Belə ki, Uşuaya
yaranmasının iki əsas səbəbi var. Biri ora göndərilən məhbuslar, çünki orada iqlim həqiqətən çox soyuqdur. Necə ki, Sovet hökuməti vaxtı, yəni Sibirə göndərirlər sürgünçün, eyni ilə də orada. O da eyni Sibir forması, xarakteri daşıyır və maraqlı orasındadır ki, Sovetlər Birliyinin dönəmində də ora bəzi məhbusları göndərirdilər. Yəni, ən qatı cinayətkarları, inqilabçıları Sovetlər Birliyindən belə ora bəzi məhbusları göndəriblər. Mən o məhbusda, həbsxanada oldum. Həbsxana indi bir muzey şəklində fəaliyyət göstərir. Bir hissəsi gəmçilik muzeyidir, bir hissəsi orada şəkilləri düzüblər, bəzisində Uşaqayan tarixi barəsində. Uşaqaya həm məhbuslar üçün bir məntəqə olub və eyni zamanda da balina ovçuları həmişə gəlib orada evlərini tikərmişlər, məskunlaşarmışlar. Belə ki, oradan artıq Cənub okeanına çıxmaq çox rahat olurdu. Yavaş-yavaş da bu Uşaya deyilən bir məntəqə yaranır. İndi azad ticarət zonasıdır. Yəni, mənim çox xoşuma gəldi. Yəni, Uşaya oranın bir mərtəbəli rəngbərəng evləri, dağın döşündə salınmış, sıx və dar küçələri olan bir şəhərdir. Və günəş orada qürub edəndə günəşin bütün dağın döşünə və evlərin üzərində bir əks olunur. Onu Beagle kanalından baxanda gözəl bir mənəvi ab-hava orada yaranır. Çox gözəl. Limanda da təsəvvür edin ki, yelkənlər dururlar, qayaqlar dururlar. Çox gözəl bir mənzərəsi var. Antarktidaya səfər oradan başlayır. Biz bir müddət Argentinada qaldıq, bir neçə gün Uşaya şəhərində qaldıq. Ondan sonra artıq Antarktida səfərimiz başladı. Səfərin ilk təəssüratı Drake boğazını keçməkdə yarandı. Drake boğazı ən təlatümlü bir boğazdır və orada dalğalar bəzən 15-20 metr, hətta 30 metrə qədər çatan orada dalğalar olur. Ən siz keçən enli, vaxt həmin dalğalar oldu yoxsa? Orada necədir? Biz səfər etməmişdən əvvəl onlar müəyyənləşdirirlər ki, hansı gün səfər edək, bugün səfər etmək uyğundur ya yox. Çünki 15-20 metr yüksəklikdə olan dalğaları hər gəmi keçə bilmir, orada olan səyyahlar üçün böyük çətinlik yaradır. Biz keçəndə kapitan elan elədi ki, sizin bəxtinizdən Drake-in ən sakit və ən rahat bir vaxtında keçirik. Mən də sakit, bizə görə sakit, yəni ki, nə dalğa var, nə ləpə var. Yəni, rahat bir aram şəkildə düşündüm ki, bir səyahət olacaq. Və dedi ki, ancaq məsləhət görürəm ki, dəniz xəstəliyinin əleyhinə olan dərmanları içəsiz. Mən də fikirləşdim ki, sakitdirsə də o dərmana da ehtiyac yoxdur. Ancaq artıq o Drake boğazını biz keçməyə başlayanda başa düşdüm ki, yox, kapitanın sakiti bu 15-20 metrli dalğalara nisbətdə sakitdir. Gəmidə rahat gəzmək olmur artıq, ayaq üstə dura bilmirsən. Yəni, o qədər... Artıq problemlər yaradı. Problem o elə yarandı ki, mən bir gün kayotdan bayra çıxa bilmədim, bütün günü uzandım. Ürək bulanması, baş gecəllənməsi, yemək yeyə bilmədim. Nə qədər dərman içirsən, artıq xeyir olur. Digər sərnişinlərdə də elə idi. Yox, əksəriyyəti elə oldu. Ancaq elə sərnişinlər var idi. Onlara var ki, gəmidə özlərini o qədər də rahat sərimlər və yaxud da ki, belə səyahətlərdə ola bilsin ki, sizə də... O vestibulyar aparatın yəqin ki, hansısa bir quruluşu ilə, bir xüsusiyyəti ilə əlaqəlidir. Mən özümü yaxşı hiss eləmədim. Ancaq ondan sonra peşman oldum. Bütün günü dərmanlarımı qaydasında içirdim ki, heç olmasa qaydanda. Deməli, Drake-i keçmək haradasa biz Uşaya'dan hərəkət etdik. Dəniz sakit, aram olduğuna görə, dırnaq arasında deyək, bir gün yarıma gedib Antarktidaya çatdıq. Çox təlatümlü olanda adısı iki gün çəkir. İki gün çəkir. Sizin canlandırdığınız Antarktidaydı, arzuladığınız, görmək istədiyiniz Antarktidaydı, yoxsa sizi tamam başqa bir mənzərə qarşıladı? O hisslər mənim üçün çox maraqlıdır ki, yəni insan heç vaxt orada olmayıb və ilk dəfə olaraq Antarktidanı görür. Təbii ki, bizim gördüyümüz təbiətdən, bizim seyr elədiyimiz, əlbəttə ki, bir çox ölkələr gəzmişsiniz, bir çox təbiətlər, fərqli mədəniyyətlər, fərqli ölkələr görmüşsünüz, fərqli təbiətlər də görmüşsünüz. Və Antarktida məhz sizdə hansı təəssüratlar yaratdı? Bu çox maraqlıdır bizim üçün. Yəni, bir adi insanda tamam başqa təəssüratlar yarada bilər. Siz bir yazıçı gözünə istərdik ki, siz oranı necə görmüşsünüz, bizə də izah eləyərdiniz. Gəminin maraqlı bir belə deyim də bir xüsusiyyəti var idi o gəmi heyətinin. Həmişə bütün yol boyu, səyahət boyu qarşımıza çıxan adalar, nə bilim, canlılar, hansısa məntəqə barəsində məlumat verirdilər və bu məlumat bütün kayutda eşidilirdi.
Məsələn, məlumat verirdilər ki, biz albatros quşlarının çox olduğu bir yerə çatırıq və kim bunları görmək istəyirsə çıxsın göyərtəyə. Yəni, nəzəriyyənin praktikayla orada haradasa bir təsdiqlənməsi baş verirdi. İnsanlar təbii ki, çıxırdılar artıq göyərtəyə albatros quşlarına baxırdılar. Və yaxud da biz orada balinalarla qarşılaşırdı gəmi. Səyyahlar içəridə heç nə görmür də. Ancaq elan eləyirdilər ki, artıq biz qatil balinaların olduğu bir yerə çatmışıq. Göyərtənin sağ tərəfindədir. Kim görmək istəyir, çıxıb orada müşahidə eləyə bilər. Və yaxud da ki, böyük aysberglərlə qarşılaşanda eyni yenə də o bildirişi əvvəlcədən verirdilər. Hansı adaya çatanda bu cür məlumatlar verirdi. Antarktidaya çatanda təsəvvür edin, mən kayutda oturmuşam, hələm özümə gələ bilməmişəm, ürəyim bulanır, başım gicəllənir. Ancaq içimdə də bir həvəs var ki, amma Antarktidanı gördüm, mən görə bilmirəm. İstəyirsən ki, nəsə çıxıb ilk o buzları görəsən, onun abu havasını hiss eləyəsən. Kapitan bu vaxtı bir elan verdilər ki, biz artıq Antarktida sahillərinə çatırıq. Bizi təbii ki, ilk qarşılayan yəni də albatros quşlardır. Sahildən minlərlə kilometrə qədər uçurlar. Adam deyir ki, bu quşu gördüm, deməli, haradasa bir quru var. Ancaq əslində elə deyil də. Mümkündür ki, bir neçə min kilometr uzaqda olsun o bunların məskunlaşdığı yer. İlk olaraq bu quşları görürsən, bir də uzaqlarda ağ, belə deyim də, o üfüqdə nəsə ağ belə bir ləkələr kimi bir şeylər görürsən. Bir də ki, kəskin bir soyuq, kəsici bir soyuq hiss eləyirsən. Elə bir ki, soyuducunun ağzını açanda o necə vurur birdən bir adamı. Görüşəm, mənfi neçə idi maksimum? Biz getdiyimiz vaxt ilin ən Antarktida üçün sakit olan vaxtı. Ancaq hələ sakit olan vaxtı orada temperatur olur mənfi 20, mənfi 30, mənfi 40-50 olduğu yerlər də olur. Müsbət olan yerləri də var. Elə məntəqələr var ki, orada müsbət olur. Ancaq, dediyim kimi, cənuba doğru getdiyicə, Antarktidanın içərisinə doğru getdiyicə, temperatur düşür mənfi 50 dərəcəyə qədər. Deməli, dekabrdır, yanvar, fevral Antarktidanın ən isti aylarıdır. Ondan sonra yay ayları bitəndən sonra ən soyuq ayları gəlir. Bizim yayımız olanın qışıdır, belə deyim. Və qış vaxtı, məsələn, Vostok stansiyasında rəsmi olaraq qeydə alınmış ən, belə deyim, tarixin mənfi temperaturu, tarixin, yəni qeyd oluna bilən tarixin, mənfi 89,3. Mənfi 80. Hətta amerikanlar orada Makmerdo stansiyasında qeydə alıblar, mənfi 90-ın üstü olub. O ay ərzində mi olur, yoxsa həftələr ərzində ola bilər? Tarixdə ilk dəfə olur. Hə, ancaq orada ümumi stabil temperatur soyuq vaxtlarda olur, mənfi 80, mənfi 75. Yəni, bu şəraitdə ümumiyyətlə fəaliyyət göstərmək mümkün deyil. Çox maraqlı. Xüsusi termogeyimlərdə yəni çölə çıxmaq olur. Rövşən bəy, ora getmək üçün insanlar, şəxslər, yəni həvəsi yaranan insanlar ola bilər hər halda və onlar hara müraciət etməlidirlər? Onlara xüsusi bir viza olmalıdırmı, ya yox? Bu haqda tamaşaçılarımıza məlumat verəndir. Yəqin ki, sizə izləyənlər, onların da maraq doğura bilər ki, mən də ora getmək istəyərdim. Mən bildiyimə görə yeganə yerdir ki, viza tələb olunmur. Antarktida heç bir ölkənin tabiçiliyində deyil. 1959-cu ildə qəbul olunmuş beynəlxalq konvensiyaya görə burada heç kəs nə faydalı qazıntılar çıxarışı ilə məşğul ola bilər, orada hərbi hansısa bazalar qurmaq qadağandır. Yalnız və yalnız elmi araşdırmalar məqsədi ilə orada fəaliyyət göstərmək olar və bu qanuna görə Antarktida hamınındır. Hamı bərabər hüquqlu formada bütün dövlətlər oradan faydalana bilərlər yalnız və yalnız elmi məqsədlərlə. Düzdür, bəzi ölkələr torpaq iddiası eləyə bilər. Məsələn, Argentinanın özü, Norveqiyanın özü, orada Avstraliyanın özü belə orada torpaq iddiaları eləyə bilər. Ancaq bu qərardan sonra artıq onların iddiaları da ancaq iddia formasında qalıb. Mən ora gedəndə qütb stansiyalarında oldum. Hazırda bir 40-a yaxın qütb stansiyası orada fəaliyyət göstərir. Ora getmək üçün də əgər biri qütb stansiyalarını görmək istəyirsə, mütləq olaraq o stansiyanın belə deyim də, hansı bir əlaqələndirmə bir şöbəsi ilə mütləq olaraq bir əlaqə qurmalıdır. Ondan sonra ora gedə bilər. Getmə məntəqələri də fərqlidir. Yeni Zelandiyadan getmək olur, Cənubi Afrika Respublikasından getmək mümkündür. Rövşən müəllim bizə ətraflı məlumat verdi. Çox sağ olun, çox təşəkkür edirik. Çox sağ olun, təşəkkür edirik. Doğrudan da yəqin ki, maraqlı və inarıq ki, növbəti kitablarımıza və yaxud da əsərlərimizə həmin getdiyimiz bu sonuncu ən azından Antarktida olduğumuz hissələrdən, məqamlardan anılar olacaq. Bu da kiminsə hobbisi. Biz təşəkkür
təşəkkür edirik və çox sağ olun ki, qonağımız oldu və gözəl xatirələrimizi bizimlə bölüşdü. Minnətdarıq ki, o gözəl hissləri bizimlə bölüşdü və tamaşaçılar onu qeyd edin ki, qonağımız yazıcı Rövşən Abdullaoğlu idi. Bəli, onun da belə çox qeyri-adi bir hobbisi varmış ki, əsərləri yazmadan öncə həmin o qeyri əsərlərində canlandırdığı obrazları və yaxud da ki, həmin əraziləri gedib yaxından görsün.